Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi, dünən Azərbaycan Prezidenti İlham Əliyev ilə İran Prezidenti İbrahim Rəisi arasında Daşkənddə görüş keçirilib. Axaraz məlumat verir ki, görüşdə İbrahim Rəisi biz həmçinin çox sevinirik ki, Qarabağ uzun illərdən sonra öz əzəli ərazisinə qovuşdu. Bu, Azərbaycandır sözlərini işlədi. Rəisi Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etdiyini vurğulayaraq, Qarabağın bərpasında Azərbaycana yardım etməyə hazır olduqlarını da xüsusi əlavə edib. Bu barədə yayılan xəbər isə erməni sosial şəbəkə istifadəçiləri və mediasını ciddi şəkildə narahat edib. Erməni mediasının iddiasına görə İbrahim Rəisi çıxışında biz həmçinin çox sevinirik ki, Qarabağ uzun illərdən sonra öz əzəli ərazisinə qovuşdu. Bu, Azərbaycandır sözlərini işlətməyib. Bunun sübutu kimi isə İranın rəsmi mediasında görüşlə bağlı gedən xəbərlər göstərilib. Əlavə edək ki, həqiqətən də İranın rəsmi xəbər agentlikləri Əliyev rəisi görüşü barədə xəbərlər dərc etsələr də təfərrüatı işıqlandırmayıblar və çıxışlardan statları dərc etməyiblər. Diqqət çəkən məqamdır ki, rəisinin çıxışlarına xüsusi önəm verən İran mediası nədənsə bu görüş barədə xəbərlə kifayətlənib. Buna baxmayaraq, İran prezidenti rəisinin rəsmi saytında görüşlə bağlı nisbətən daha müfəssəl xəbər var. Burada da çıxışların tam mətni verilməyib, amma rəisinin Qarabağ daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsini dəstəkləyirik, Qarabağda bərpa işlərində yardıma hazırıq kimi sözləri əksini tapıb. Görünür, İran mediası Ermənistanla dostluq, qardaşlıq əlaqələrinə xələl gətirməmək davranışı nümayiş etdirib, ermənilər isə bundan istifadə etməyə çalışıblar. Ancaq prezident rəisinin rəsmi saytındakı məlumatı nəzərdən keçirməyi və görüşün videosunu izləməyi unudublar. Qərb dövlətləri Ermənistanla aktiv şəkildə yaxınlaşır və Rusiyaya qarşı onunla dostluq etmək istəyirlər. Bu sözləri Sergey Lavrov Rusiya bir telekanalının efirində bildirib. Rusiyalı nazir əlavə edib ki, Moskvanın İrəvanın xarici tərəfdaşlarına qarşı heç bir qərəzi yoxdur. Ermənistan öz kursunu müstəqil şəkildə müəyyənləşdirməlidir. Biz ki, TMT-nin üzvü yaxın müttəfiqimiz. Strateji tərəfdaşımız kimi Ermənistanın xarici tərəfdaşlarla münasibətləri necə quracağını özünün müəyyən etməsinin tərəfdarıyıq. Bizim onun xarici tərəfdaş dairəsi, dostları ilə bağlı heç bir qərəzimiz yoxdur. Biz heç vaxt heç kimə qarşı heç kimlə dostluq etmirik.